20-ci yubiley beynəlxalq Xəzər Neftqaz sərgisində iştirak edən şirkətlərin Xəzəryanlı regionunun neftqaz sahəsində ən böyük tədbirindən gözləntiləri var. İştirakçılar sərgi vasitəsilə yeni tərəfdaşlar tapmaq və bizneslərini genişləndirmək niyyətindədir. Azərbaycanda neftqaz sahəsinin inkişafı bu şirkətlərin diqqətini cəlb edib. Azərbaycan bazarında marketing araşdırmaları aparan şirkətlər burada bizneslərinin genişlənməsi üçün yaxşı şəraitin olduğunu anlayıb. Bizim müəssisəmiz energetika sahəsi üçün müxtəlif məhsullar istehsal edir. Bu avadanlıq şəbəkənin elektron ötürücü naqillərin təhlükəsizliyi üçün çox vacibdir. Bunlar müxtəlif qoruyucu funksiyaları yerinə yetirir. Sərgidə bizim məhsullar kimi məhsul sərgilənmir. Bu məhsulları Azərbaycan şirkətləri istehsal etmir. Biz ümid edirik ki, yeni tərəfdaşlar tapacağıq, bazara alternativ Avropa brendləri təqdim edəcəyik ki, bu məhsullardan istifadə etməklə yeni layihələri reallaşdıra bilsinlər və bu etibarlı olsun. Postsovet ölkələrində mövcud sistemi daha etibarlı və müasir avadanlıqla əvəz etmək lazımdır. Bizim qiymətlər də rəqabətə davamlıdır. Biz marketing araşdırmaları aparmışıq və aydındır ki, bizim məhsulların alıcıları ola bilər. Çünki nə Avropa, nə də Rusiya istehsalçıları belə məhsullar istehsal edir. Baxmayaraq ki, tələbat çoxdur. Vəzmojnosti работы нашей продукции на азербайджанском рынке. Bizim şirkət bu sərgidə ilk dəfədir ki, iştirak edir. Məqsədimiz neft-qaz sahəsində qabaqcıl texnologiyaları nümayiş etdirməkdir. Sərgi vasitəsilə yeni biznes tərəfdaşları tapacağımızı ümid edirik. Biz bunu müntəzəm olaraq satmaq niyyətində deyilik. Şirkətimiz burada distribütör axtarışındadır ki, məhsullarımızı onun vasitəsilə sata bilək. Yəni bu distribütör yeni biznes tərəfdaşları tapmalı və bizim şirkətlə əlaqələrin qurulmasında vasitəçi olmalıdır. İndiyə qədər bizimlə bir neçə şirkət maraqlanıb. Sərgidən sonra biz onlarla danışıqlar aparacağıq. Very expensive, so the applicators are looking for the most effective way. We at Weidmüller, the family-owned German company. Bizim şirkət neft və qaz sənayesində istifadə olunan avadanlıq istehsalı ilə məşğuldur. Biz bu məhsulları Almaniyada istehsal edirik. Şirkətimiz Azərbaycanda özünə tərəfdaş tapıb. Biz istəyirik ki, tərəfdaşlarımızın köməyi ilə neft qaz sənayesini bu avadanlıqla təchiz etmək üçün Azərbaycanda istehsala başlayaq. To assemble our junction boxes here in Azerbaijan. Elə yerli şirkətlər və ziyarətçilər də sərginin fəaliyyətlərini genişləndirməyə şərait yaradacağını düşünür. Debit Uniform şirkəti fərdi mühafizə vasitələrinin istehsalı həm də idxalı ilə məşğuldur. Bütün bizim istehsal etdiyimiz və həmçinin idxal etdiyimiz fərdi mühafizə vasitələri dünya və Avropa standartlarına tam cavab verir. İstehsal olunan, yəni bizim təqdim etdiyimiz daha doğrusu məhsullar neft, qaz, tikinti, quraşdırma sahələrinə tam uyğundur. Həm baş, göz, bədən üzvləri yəni tam qorumaq üçün nəzərdə tutulub. Yəni belə deyək də tam professional fərdi mühafizə vasitələridir. Bizim şirkətimizin asıl amacı burada Azərbaycanda dünya markalarının satışını və servis hizmetini vermək. 130'a yakın markanın Azərbaycanda distribütör ve bayiliğini yapıyoruz. Bu elektrik avadanlıklarından tutun da neft sektöründe istifade edilen ışıklandırma, tehlikesizlik avadanlıklarına kadar birçok ürünü kapsıyor. Özellikle kaynakta ve neft sektörüyle alakalı ürünlerde ürünlerimiz çok geniş. Servis hizmetimiz de en üst seviyede. Kıymet meselesine bakıldığında belli bir piyasayı, pazarı araştırıyoruz. Ona göre kıymetlendirmelerimizi yapıyoruz tabii ki. Demek olar ki sattığımız bütün markalarda şu anda Azerbaycan'daki en yaşlı kıymetler bizde. Tabii yeni şeyler görüyoruz. Elbette ki bizim çalışma alanlarımızda kullanabileceğimiz yeni ufuklar açıyor bize. Yeni şeyler görüyoruz. Elbette ki faydalı oluyor. Yeni partnerler bulabilirsiniz. Yani bu da bir imkan dahilinde tabii. Bize tikinti şirketliyim. Tikinti sektorunu təmsil edirik. Əsas bizim fəaliyyət istiqamətimiz Azər qazlandı, Azər suynandı. Bu istiqamətdə fəaliyyət göstəririk. Yüksək mərtəbəli binaların tikilməsi. Təbii ki, həm də bizim işimizlə bağlı, məsələn, Azər qazla biz işləyirik. Burada sərgidə iştirak eləməyimizin məqsədi ondan ibarətdir ki, son texnologiyalarla tanış olmaq, həmən o texnologiyaları öz işimizdə tətbiq eləmək, daha etibarlı bir təməl yaratmaq bu istiqamətdə beləm. Qonaqlar da gəlirlər, hər bir şirkət haqqında ətraflı məlumat öyrənmək istəyirlər. Yəni rəqabətin hər halda güclənməsi
çox gözəldir. Bir-birini şirkətlər arasında rəqabətin olması çox yaxşı bir şeydir. Yerli şirkətlərin təcrübələrini artırması və tenderlərdə qalib gəlməsi üçün BP sərgidə alıcı ilə tanış ol proqramını həyata keçirir. This is the second Meet to the Buyer event that we've run here in Azerbaijan. Bu elə proqramdır ki, bunun nəticəsində biz bir şirkət olaraq yerli kiçik və orta müəssisələri dəstəkləyirik. Məqsəd bu şirkətin standartlarını, iş keyfiyyətini artırmasına kömək etməkdir. Bu onlara daha çox biznes udmağa və öz bizneslərini genişləndirməyə kömək edəcək. Artıq bizim yerli sahibkarlığa dəstək və təlim proqramı çərçivəsində bu proqramımızda yüzlərlə şirkət iştirak edib. Onlardan 100-ü beynəlxalq sertifikat alıb. Bu şirkətlər həm Azərbaycan həm də beynəlxalq çərçivədə 300 milyon dollarlıq müqavilə qazanıblar. Roughly $180 million has been won through bidding processes with BP. Bu proqram yerli şirkətlərin BP-nin əməliyyatçısı olduğu layihələrdə iştirakını artırmaq öhdəliyinin bir hissəsidir və yerli şirkətlərin bacarıqlarını artırmaq, bizneslərini inkişaf etdirmək, onlara öz potensial müştəriləri ilə əlaqələr yaratmaqda kömək etmək məqsədi ilə təşkil olunur. Yeri gəlmişkən bu proqramın məqsədi BP-nin idarə etdiyi Şahdəniz Mərhələ 2 layihəsi çərçivəsində gələcəkdə alınacaq avadanlıq və materialların satın alma müqavilələrində yerli resurs və ehtiyatlardan istifadəni artırmaqdır. Qeyd edək ki, 20-ci beynəlxalq neft-qaz sərgisi iyunun 7-sinə dək davam edəcək. Nərmin Əhmədli, Musa Əhmədov, Şakir Qurbanov, Yurd Xəbər.